Qoç, bugün qarşınıza real hədəflər qoyun. Alışveriş məsələləri ilə bağlı tələsməyin. Çünki aldadılmaq riski yüksəkdir. Həmçinin pulunuza qənaət edin. Ehtiyacınız olmayan şeylərə pul xərcləməyin. Buğa, yeni proyektlər götürməkdən çəkinməyin. Çox güman ki, tez bir zamanda uğur qazanacaqsınız. Bəzi buğaların uzun müddət bacarmadığı işlərin öhdəsindən gəlmə imkanı olacaq. Dostlarla gözəl vaxt keçirmək, bəzi maraqlı yerləri ziyarət etmək fürsəti yaranacaq. Əkizlər, bugün hədiyələr və xoş sürprizlərlə dolu olacaq. Ehtiyat olun, çünki hər kəs sizin uğurunuzdan bir parça qoparmaq istəyəcək. Günün sonunda liderlik keyfiyyətlərinizi göstərməyə şansınız olacaq. Yeni vəzifə almaq və ya müdür olmaq şansınız da yüksəkdir. Xərçəng, xaricə səfər etmək təklif ala bilərsiniz. Hətta orada qalmaq və ya iş qurmaq şansınız da ola bilər. Pulunuz varsa, onu biznesə yatırmaq daha məsləhətdir. Şir, günün əvvəlində planlaşdırılmamış səfərlər mümkündür. Odur ki, pasportunuzu hazır saxlayın. Qısqanclıq səbəbindən evdə kiçik mübahisələr baş verə bilər. Qız, ünsiyyət baxımından çətin gündür. Bəzən əvvəllər mükəmməl başa düşdüyünüz insanlarla belə anlaşmaq çətin olacaq. Xırda münaqişələr və ya qızğın mübahisələr istisna deyil. Onlara son qoymağın bir yolunu tapacaqsınız. Tərəzi, bugün hadisələrlə dolu olacaq. Kariyeranızda böyük dəyişikliklər baş verəcək. Həftə içi çox pul xərcləyəcəksiniz. Lakin sonda xərclədiyinizin 10 qatını geri qalacaqsınız. Müdiriyyət tərəfindən sürprizlərə hazır olun. Əqrəb günün birinci yarısı sakit keçsə də, ikincisi hadisələrlə dolu olacaq. Nələrsə plana uyğun getməyəcək, hadisələr gözlənilməz şəkildə cərəyan edə bilər. İntuisiyanıza güvənin. Ox atan, sizi narahat edən problemlərə son qoyulacaq. Yaxşı günlərə hazır olun. Ürəyinizin qapısını lazımsız insanlara açmayın. Onlar sizə yaxın olub, zəif yerinizi tapa, sonra isə sizə zərbə vura bilərlər. Oğlaq, gün xoş xəbərlərlə başlayacaq. Bu xəbəri çoxdan gözləyirdiniz. Həyatınızın ən parlaq günləri bugün başlayacaq. Çünki uğur sizin tərəfinizdə olacaq. Arzu etdiyiniz iş özü sizin qarşınıza çıxacaq. Dolça, dolçalar bu günlərdə maliyyə məsələlərində artım istəyəcəklər. Kimin əsl dostu olduğuna, kiminsə sadəcə etibarınızdan istifadə etdiyi məlum olacaq. Bütün vacib qərarları, planları gələn həftəyə keçirmək məsləhət görülür. Balıqlar, heç kimdən yardım gözləməyin və yalnız özünüzə güvənin. Həftə çox ağır keçə bilər, işiniz, qayğınız çox olacaq, lakin əziyyətinizin bəhrəsini görəcəksiniz. Aylarla alınmayan işləri bu həftə görüb uğur qazana bilərsiniz.